dövlət xətti ilə alınan mallara da çox ciddi nəzarət olmalıdır. Çünki bəzi hallarda orada şişirmələr də olur. Dövlət kapital qoyuluşlarındakı effektivliyin aşağı əmsalı şübhəsiz ki, bütövlükdə iqtisadi inkişafımıza mənfi təsir göstərir. Əgər hər hansı bir şirkət tenderdə qalib gələrsə, bu zaman həmin şirkətin işi daim monitorinq altında olmalı və iş bitdikdən sonra da işin görülmə müddətinə və keyfiyyətinə görə həmin şirkətə xal verməklə reyting cədvəli tərtib etmək mümkündür. Və bəzi hallarda dövlət təşkilatları öz rahatlığı üçün bir çox lazım olmayan mal material, əşya alırlar, belə hallar var, avtomobil maşınları, texnika, mebel xaricdən alırlar, buna son qoyulmalıdır. Büdcə xərclərində şəffaflığın artırmasının dünya praktikasında məqbul yollarından biri həmin məlumatların elektron olaraq paylaşılması və elektron və bütövlükdə ictimaiyyətin həmin məlumatlara çıxış imkanlarından genişləndirməsidir. Buna görə xərclərə nəzarət daha da güclü olmalıdır və baxın, bəlkə də hansı əlavə bir nəzarət mexanizmi də tətbiq oluna bilər. Nəzərə almaq lazımdır ki, Azərbaycanda reallaşdırılan investisiya siyasəti, formalaşdırılan investisiya axınları çərçivəsində dövlət kapital qoyuluşları böyük xüsusi çəkiyə malikdir və dövlət kapital qoyuluşlarındakı effektivliyin aşağı əmsalı şübhəsiz ki, bütövlükdə iqtisadi inkişafımıza mənfi təsir göstərir. Çünki iqtisadi inkişafın əsas təkan vergi qüvvəsi bütövlükdə investisiyalardır və investisiya siyasəti nöqteyi nəzərdən hər hansı problemin yaranması bütövlükdə iqtisadi inkişafa mənfi təsir göstərməkdədir. İlk növbədə rəqabət mühitinin daha geniş olması üçün daha çox şirkətlərə həmin portala çıxış imkanı yaradılmışdır. Bəzən biz tender məbləğinə baxdıqda görürük ki, tender iştirak məbləği ilə tender məbləği arasında fərq o qədər də böyük olmur. Yəni, kiçik məbləğlərə belə tender iştirak haqqı tələb olunur və plus burada tender qarantiyasını göstərmək olar ki, bu da şirkət üçün izafi xərc olduğuna görə bəzi şirkətlər iştirak etməkdən imtina edir. Digər bir məsələ isə burada monitorinqlərin aparılmasına ibarət. Xərclərin şişirilməsinin qarşısının alınmasının əsas bugün ən əsas yollarından biri məhz elektronlaşma və informasiyalara çıxış imkanlarının genişləndirilməsi və güman edirəm ki, Azərbaycanda son illər elektron xidmətlər, o cümlədən innovativ islahatlar kifayət qədər geniş inkişaf edib. O baxımdan daha məqsəd uyğun olardı ki, həm hesabatların artırılması, həm şəffaflığın gücləndirilməsi üçün məlumatlara çıxış imkanları genişləndirsin və xüsusən də dövlət satın almaları ilə bağlı məlumatların daimi olaraq elektron bir formada internet səhifələrində yerləşdirilməsinə ehtiyac var. İnvestisiya axınlarının intensivləşməsi ilə bağlı real tələbat mövcuddur, amma eyni zamanda unutmayaq ki, həmin kapital qoyuluşlarının nə dərəcədə səmərəli şəkildə yerləşdirilməsi burada ciddi rol oynayır. Çünki investisiyaların effektivlik əmsalının artırılması eyni zamanda bütövlükdə iqtisadi inkişaf nöqteyi nəzərdən müsbət nəticələrin olmasını şərtləndirəcək. Dünya praktikasına biz nəzər yetirsək görə bilərik ki, bəzi ölkələrdə bu təcrübədən istifadə olunur. Belə ki, vahid portal yaradılmışdır və həmin portal üzərindən təşkilatlar həmin şirkətlərə xal verir. Bu həm də tenderdə iştirak etmiş şirkətin gələcəkdə daha səmərəli, daha effektiv iş görməklə digər tender müsabiqələrində iştirakını təmin edəcək və bu da təbii ki, korrupsiyanın qarşısını almasında, şəffaflığın müəyyən olunmasında kömək olacaqdır.